Qazax rayonunda baş verən qəzada bir nəfər dünyasını dəyişib, bir nəfər xəsarət alıb. Bakı-Qazax avtomagistralının 465-ci kilometrliyində Ağstafa rayonunun Dağ Kəsəmən kəndinin ərazisində ağır yol nəqliyyat hadisəsi baş verib, belə ki, iki nəqliyyat vasitəsinin, yəni mini maşınların toqquşması nəticəsində bir nəfər həyatını itirib. Rayonun Dağkəsəmən kənd sakini 30 yaşlı Elvin Rasimoğlu Heydərov hadisə yerində keçinib. Digər avtomobildə olan 33 yaşlı Elnara Yusubova isə xəsarət alaraq Qazax rayon müalicə və diaqnostika mərkəzinə aparılıb. Yol polisinin hadisə yerində apardığı ilkin araşdırmalara görə hadisə nəqliyyat vasitələrindən birinin dönmə əməliyyatı edərkən digərinin ötmədə olması səbəbindən baş verib. Nəticədə qarşı-qarşıya gələn hər iki nəqliyyat vasitəsi toqquşub, avtomobillər yararsız vəziyyətə düşüb. Qəzada həyatını itirən Elvin Heydərovun meydi məhkəmə tibbi ekspertizasının patoloji anatomiya birliyinin Ağstafa rayon şöbəsinə aparılıb, daha sonra ailəsinə təhvil verilib, faktla bağlı araşdırma aparılır.